Bəli, bugünkü proseslə bağlı. Məhkəmə prosesi bugün yəni qərar verildi ki, iş məhkəmə icraatına götürülsün, baxılsın və prosesə təqsirləndirilən şəxslərin dindirilməsi ilə başlanıldı. Təqsirləndirilən şəxslər hadisə ilə bağlı bir qismi ifadə verdi. Bilirsiniz ki, Qarabağ məhbusları iştirak etdiyi məhkəmə prosesində iştirakçılar 3 yerə bölünüblər. 3 hissədən ibarətdir. Birinci hissənin bugün məhkəməsi idi. Və bir hissə proseslə bağlı, irəli sürülmüş ittihamla bağlı ifadə verdi. Və eyni zamanda müdafiəçilər də təbii ki, bu ifadələrlə bağlı öz suallarını səsləndirdilər. Növbəti prosesdə, məhkəmə prosesində digər ittiham olunan şəxslər, təqsirləndirilən şəxslər ifadələrini verəcəklər. Və bu qayda proses davam edəcək. Yəni hələlik bu mərhələdədir. Bugünkü qrupda neçə nəfər iştirak edirdi? Yəni təqsirləndirilən şəxslərdən. Bugün 12 nəfər iştirak edirdi və mən bir məqamda qeyd edeyim ki, təqsirləndirilən şəxslərin hər biri bugün həm də ittiham rəsmi dövlət ittihamı oxundu, onun nəticəvi hissəsi oxundu və təqsirləndirilən şəxslər də bildirdilər ki, hər birinin mövqeyi ondan ibarət oldu ki, keçdil ümumi mövqeyi ondan ibarət oldu ki, İrəli sürülmüş iddiamla razı deyirlər. Cinayət işi qondarmadır. Saxta əsasla təşkil formalaşdırılıbdır. Saxta əsaslarla irəli sürülübdür və heç bir reallığa, argumentə söykənmir və bu siyasi sifarişli bir işdir. Ona görə də ittiham olunan şəxslərin heç biri irəli sürülmüş iddiamı obyektiv olaraq qəbul nəinki etmədilər. Hətta hər biri bildirdi ki, İttiham o qədər absurddur ki, ittihamın mahiyyətini təqsirləndirilən şəxslər anlamırlar. Hazırki cinayət işi üzrə, yəni 32-ci və 34-cü maddə, yəni cinayət işində təşkilatçılıq maddəsi də var, yəni bütün maddələrdə təşkilatçılıqla. Yəni hal-hazırki qrupda 4 nəfər AXCF rəyasət heyətinin üzvləri iştirak edir, yəni təqsirləndirir. Onlar təşkilatçılıqda günahlandırılmır. Yəni mən bildiyimə görə bu 4 nəfərin heç biri həmin aksiyada iştirak eləmir. İrəli sürülmüş ittihamda Xalq Cəbhəsi rəis heyətinin 4 üzvü bu qondarma saxta cinayət işində təşkilatçı kimi göstərilirlər və biz həmin o təşkilatçı deyilən şəxslər ittihamdan sonra ünvanlanmış hakimin ünvanladığı suala da cavab verərək bildirdilər ki, onlar bu prosesdə hər hansı təşkilatçı kimi iştirak etməyiblər, ümumiyyətlə hər hansı formada iştirak etməyiblər və həmin proses vaxtı, yəni 14 iyulda keçirilən aksiyada iştirak edən şəxslərlə hər hansı təmasları olmayıb, hər hansı əlaqə olmayıb və hər hansı öncədən hazırlıq, təşkilatçılıq işləri həyata keçirilməyib, Xalq Cəbhəsinin bununla bağlı hər hansı siyasi qərarı, təşəbbüsü olmayıbdır. Və kimlər o prosesdə iştirak edibsə, hər kəs öz fərdi istəyi ilə, öz fərdi qərarı ilə bu prosesə qatılıbdır. Xalq Cəbhəsinin də bu istiqamətdə hər hansı müzakirə belə aparılmırdı. Həmin hadisələr bilirsiniz ki, ekspromant meydana çıxdı və bu əvvəldən təşkil olunmuş bir şey deyildi, qəfil formada meydana çıxdı və bu öncədən bilinmədiyinə görə Xalq Cəbhəsində bununla da bağlı hər hansı müzakirə dəyərləndirilmə ümumiyyətlə aparılmırdı. Ona görə də hər kəs öz fərdi şəkildə məsələyə münasibətdə qərarını veribdir və ona görə də Xalq Cəbhəsi rəhbərliyinə daxil olan şəxslərin bu prosesin təşkil olunmasında, bu prosesin idarə olunmasında hər hansı iştirakı yoxdur. Ümumiyyətlə, hər kəs bilir ki, o dönəmdə məhz Polad Həşimovun ölümünə etiraz olaraq Tovuzda baş vermiş erməni işğalı, erməni aqressiyasına, erməni təcavüzünə etiraz olaraq insanlar meydana çıxmışdı, orduya dəstək mesajları, şüarları səsləndirirdilər və bu baxımdan bu xalqın Qarabağla bağlı narahat olan xalqın həyəcana gəlməsi, xalqın müştərək tədbiri idi və bunu hər hansı siyasi partiya, hər hansı təşkilata, hər hansı şəxsə bağlamaq həmin tədbirin mahiyyətinə kölgə salmaqdır və Azərbaycan cəmiyyətinin milli məsələ ilə bağlı həssasiyyətini siyasiləşdirib ondan bir repressiya üçün bəhanə kimi istifadə etməkdir. Ona görə də biz bu ittihamları qəbul etmirik və hesab edirik ki, tamamilə əsasızdır və burada hər hansı siyasi təşkilatçılıqdan söhbət gedə bilməz. Əksinə, məhkəmə prosesində də bəlli oldu ki, Xalq Cəbhəsinin rəhbərliyinə daxil olan şəxslər
xüsusilə adları təşkilatçı kimi seçilen şəxslər onlara bəzi hallarda soruşulanda ki biz bu aksiyada iştirak edirik, onlar açıq şəkildə bildiriblər ki bundan bağlı şahid ifadələri var, telefon danışıqları var ki onlar açıq şəkildə bildiriblər ki bizim orada iştirakımız hakimiyyətə əsas verər ki məhz həmin tədbiri gözdən salmaq üçün, həmin tədbirə təzyiq göstərmək üçün onu siyasiləşdirsin. Bizim orada iştirakımızdan bəhanə kimi istifadə edər. Ona görə də xalq cəbhəsi üzvləri həmin tədbirdə iştirak etməsi məqsədə uyğun hesab olunmur. Yəni bizim tərəfimizdən, xalq cəbhəsinin rəhbərliyinə daxil olan şəxslər tərəfindən verilən fərdi mesajlar da ondan ibarət olub ki, burada siyasi partiya rəhbərliyinə daxil olan və ya da üzvü olan şəxslərin iştirakı məqbul hesab olunmur. Proses demək olar ki, qapalı keçirilir. Yəni heç bir ictimaiyyət nümayəndəsi, hətta jurnalistlər prosesə buraxılmır. Bəli. Bunu da əsaslandırırlar, yer yoxdur. Amma bundan əvvəlki prosesdə bundan 3 qat artıq adam işte, təqsirləndirən şəxs iştirak edir, elə də 3 qat artıq vəkillər. İndi o say 3 dəfə azalıb. Siz bu məsələ ilə bağlı qaldırdınızmı ki, jurnalistlər heç olmasa məhkəmə zalında iştirak etsin? Bilirsiniz, biz bugün toplantıya gələndə bilmirdik ki, bu hansı bir zalda bir keçiriləcəkdir. Biz əvvəlki zalda keçirildi, orada kifayət qədər yer var idi, yəqin ki, növbəti məhkəmə yığılacaqdır, məsələ gündəliyə gətiriləcək. Üzr istəyirəm, Fuad məlavə olaraq təsdiqləyirəm, bütün dedikləriyle biz de razıyım. Sadəcə orada bir məqamı da qeyd eləmək istəyirəm. Yaxşı ona toxundunuz ki, medianın iştirakı mütləq lazımdır. Çünki orada məhkəmə prosesində müəyyən olunur ki, bəzi orada ittiham olunan şəxslər, onlar qeyd edirlər ki, onlara polis bölmələrində şiddət göstərilib, onlara hətta işgəncə verilib, bizim bəzi rəhbərlikdə olan dostların adları çəkilib onlara qarşı ifadə versinlər. Onlara hansısa müəyyən görünür, qondarma ittihamlarla bağlı, onlardan da hansısa ifadə almağa çalışıblar, onları da orada qeyd edirlər. Amma təəssüf ki, medianın iştirakı olmadığına görə bu məsələlər işıqlandırılır. Çox istərdik ki, media iştirak eləsin bizim məhkəmə proseslərində və cəmiyyət də ümumiyyətlə bu prosesin hansı qondarma, hansı uydurmadan ibarət olduğunu hər kəs görsün. Təşəkkür edirəm.